Müəlliflə tanışlıq. Sevinç Nuruqızı. Sevinç Nuruqızının ilk şeirlərini oxuyan gözəl uşaq şairi, Azərbaycan uşaqlarının sevimlisi Xanimana Əlibəyli ondan bir xahiş eləyib. Sevinç, xahişim budur uşaq ədəbiyyatını heç nəyə dəyişmə, ona sadiq ol. Sevinç Nuruqızı da bugünə qədər verdiyi sözə sadiqdir. Sevinç Nuruqızı uşaqlar üçün 30-dan çox kitabın müəllifidir. Müəllif kiçik yaşlı uşaqlara mövcud həyatın sirlərini öyrədir. Bu qələm sahibinin uşaqlar üçün yazdığı çoxsaylı əsərlərini tədqiq etdikcə, sanki başqa bir aləmə düşürsən. Onun aydın üslubu və yazı manerasını duya bilirsən.